Ölkədə aerokosmik sahədə inkişaf üçün lazımi şərait yaradılıb. Bu fikirləri Kənsat Azərbaycan 2023 layihəsinin qaliblərinin elan edildiyi tədbirdə Kosmik Agentliyin rəhbəri Saməddin Əsədov deyib. Bildirilib ki, bugün qarşıya qoyulan əsas məqsəd ölkədə kosmik sahədə yeniliklərin tətbiqi, bu sahədə peşəkar kadrların yetişdirilməsidir. Daha sonra isə sayca 5-ci Kənsat Azərbaycan layihəsinin qalibləri elan edilib. Birinci olan AD Universiteti komandasının layihəsi 6000 manat məbləğində mükafata layiq görülüb. Xəzər Universitetinin komandası 2-ci, Milli Aviasiya Akademiyasının komandası isə 3-cü yerə sahib olub. Nazir Kosmos tərəfindən verilən sənədlərə uyğun biz mərhələlər üzrə model P2 hazırlamışdı və biz mərhələlərdən bizə təqdim olunan mərhələlərdən hamısından uğurla keçməyi bacarmışdıq və final mərhələsində də gözlənilməz bir dərəcədə bizim planlaşdırdığımız hər şey, proqramladığımız bütün sensorlar falan hamısı çox mükəmməl bir şəkildə rahat getdi.